açılanda bütün başçı kahinlərlə xalqın axsaqqalları İsanı edam eləmək üçün məşvərət etdilər. İsanın əl qolunu bağlayaraq vali Pilatın yanına aparıb ona təslim elədilər. O zaman İsa'ya xəyanət edən Yahuda onun məhkum edildiyini görəndə peşman oldu. 30 gümüşü başçı kahinlərə və axsaqqallara geri gətirib, "Mən təqsirsiz qanı təslim etməklə günah işlətdim," dedi. Onlar isə ona, "Bundan bizə nə, özün bilərsin," dedilər. Yahuda gümüş pulları məbədin içinə atıb oradan çıxdı, gedib özünə asdı. Başçı kahinlər gümüş pulları götürüb dedilər, "Madam ki, qan bahasıdır, bu gümüş pulları məbədin xəzinəsinə qoymağa icazəmiz yoxdur." Öz aralarında məşvərət keçirərək, o pulla yadelliləri dəfn eləmək üçün duluşçunun tarlasını satın aldılar. Buna görə o tarlaya bugünə qədər qan tarlası deyilir. Beləcə, Yeremiya peyğəmbər vasitəsilə söylənən bu söz yerinə yetdi. İsrail övladlarının qiymətləndirdiyi adamın dəyərini 30 gümüşü aldılar və Rəbbin mənə buyurduğu kimi dulusçunun tarlası üçün verdilər.